bu gecə yenə də gələrək mənə, mənimlə xəyalən söhbət edirsən. İcazə almışam onsuz da sənə, niyə tələsərək çıxıb gedirsən? Nə olar qəlbimi üzmə sən Allah, onsuz da yoxluğun sıxıb tükədib. Varlığın heç bir şey yoxluğun amma, əlindən gələni bilmənə edib. Artıq tükənmişəm, dözə bilmirəm. Sən adlı xəstəlik öldürür məni. Mən sənin xəstənəm, ruhun bilərək dünya aparır uzağa səni. Sürünmək bir yana, ölmək bir yana. Hakiməm ölümə mən tələsirəm. Gəl öldür razıyam, süründürmə heç. Sənsiz bu dünyada sanki əsirəm. Sənsiz bu dünyada sanki əsirəm.